Bəzən elə dərd olur ki danışa da bilmirsən. Bu dərdini kiminləsə paylaşa da bilmirsən. Açılmış yaranın ağrısı kimi içimdə bir ağrı daşıyıram mən. Onu sağaltmaq üçün məlhəm əvəzi üzümü kimsələr bilməsin deyə saxta gülüşlərlə bəzidirəm mən. Özünə güzgün bir sima seçib Büzgüdə özümmə danışıram. O qədər özümə yaxın sanıram. Büzgüdə özümü uduramam. Amma yeganə simadır çö o da mənim kimi eyni danışır. Xətrimə dəymədən sonuna kimi məni eyni mənim kimi dinləməyə çalışır. Büzgüdə özümmə danışıram. Eyni danışır. Bərdimiz eynidir. Nə o susur dayanır, nə mən susuram. Onsuz sirrimiz eyni. Ne değişir ki? Hiç mi? Sadece onun bakışlarında kimseler bilmesin, duymasın diye çaresiz özümü gizledirenler. Güzgüden, özümle danışlanmıyor.